İndi isə xəttdə bizimlə əlaqədə İslam Əşrafovdur. Demək, Xəzər TV-nin müxbiri. Baxaq. İlham xanım, eşidirsiniz mi bizi? Bəli, eşidirəm. İslam, necəsiniz? Mən bildiyimə görə siz reyddə iştirak edirsiniz, eləmi? Bəli, İlham xanım, salamlayırıq sizi. Həmid bəyə salamlayırıq və tamaşaçılarımızı salamlayırıq. Qeyd etmək istəyirəm ki, koronavirus pandemiyasına qarşı keçirilən tədbirlər çərçivəsində qanunsuz ət kəsimi məntəqələrinə nəzarət də nəzərdə tutulmuşdu. Hazırda Bakı Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə Bakı Şəhər Ticarət və Xidmət Departamentinin əməkdaşları, o cümlədən Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları paytaxtın müxtəlif ərazilərində oldu. Hazırda olduğumuz yerdə Həzəslanov stansiyası yaxınlığındadır. Burada bir neçə qanunsuz ət kəsimi məntəqəsi aşkarlandı, hansı ki dəfələrlə bu ət kəsimi məntəqələri sahiblərinə bildirişlər göndərilmişdi, qeyd edilmişdi ki, yəni öz fəaliyyətinizi qanunverici çərçivəsində qurun, sanitar gigiyenik qaydalara əməl edilsin bu kəsim məntəqələrində. Ancaq sizin də tamaşaçılarınızın da gördüyü mənzərə odur ki, hələ də bu tələblərə əməl edilmir. İndi Bakı Şəhər Xidmət və Ticarət Departamentinin əməkdaşları, Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları bu cür ət kəsimi məntəqələrinin fəaliyyətinin məhdudlaşdırılması istiqamətində addımlar atılır. Gördüyümüz kimi heyvanların kəsilib asıldığı yerdə dəmirlər kəsilir və ərazidən kənarlaşdırılır. Qeyd edək ki, Qida Təhlükəsizliyi Agentliyi, o cümlədən Bakı Şəhər Ticarət və Xidmət Departamentinin əməkdaşları burada ictimai qınağın da olmasına diqqət çəkdilər və bildirdilər ki, əslində belə yerlərin fəaliyyətinin dayandırılmasında vətəndaşların da rolu olmalıdır. Yəni, vətəndaşlar bir növ ət kəsən şəxslərdən səliqəli, təmir, sanitar, gigiyenik qaydada öz fəaliyyətlərini qurmasını istəsələr, onlar da məcbur olub öz fəaliyyətlərini bu istiqamətdə quracaqlar. Ona görə agentlikdə də qaynar xətt yaradılıb, 10-03 qaynar xəttidir. Məsələn, vətəndaşlar bu kimi hallarla qarşılaşdıqda agentliyin 10-03 qaynar xəttinə müraciət edib, belə halların aşkarlanmasında onlara bir növ köməkçi ola bilər. Gördüyümüz kimi hazırda dəmir də tam şəkildə yerə qoyuldu. Mən Bakı Şəhər Xidmət və Ticarət Departamentinin əməkdaşı, rəis. Çox mu aşkarladınız belə yerlər, harada ki qanunsuz, bax belə standartlara uyğun gəlməyən şəraitdə ət kəsilir, ət satılır? Təxminən yarım saatdır belə deyək, bizim yoxlamalar başlayıb. Yəni, 3 belə məntəqədə olduq. Bildirildi ki, həmin 3 məntəqənin üçünə də dəfələrlə məlumat verilib, bildirişlər göndərilib ki, fəaliyyətlərini qanunvericilik çərçivəsində qursunlar. Ancaq onlar heç bir bildirişə, heç bir tələbə əməl etmirlər. Buyurun, əlavə sualınız var mı? Bəyəm, demək istərdim ki, ümumiyyətlə, heyvanların kəsimi və ət satışı ikisi də eyni yerdə, məkanda olmalıdırmı? Yəni, bax, bu nə dərəcədə normaldır və nə dərəcədə qanuna uyğundur? Bəli, İlham xanım, çox doğru toxundunuz. Əvvəllər bu belə idi, belə deyək. Yəni, kim harada istəyirdisə, heyvanı kəsirdi, satırdı, yəni. Buna biraz nəzarət mexanizmi də əvvəllər çox ciddi deyildi, amma Qida Təhlükəsizliyi Agentliyi yaranandan sonra bu kimi halların qarşısını almaq üçün tədbirlər həyata keçirdi və paytaxtın 19 yerində mərkəzləşdirilmiş ət kəsim məntəqəsi yerləri yaratdı və bu cür belə deyək, ət kəsim məntəqələrinin sahiblərinə bildirişlər, birbaşa ünsiyyətdə də bildirdilər ki, siz əti, yəni heyvanı yalnız həmin mərkəzlərdə kəsib, daha sonra gətirib bu məntəqələrdə satışını həyata keçirə bilərsiniz. Yəni, bura insanların keçdiyi yerdir, az yaşlısı var, belə deyək, yaşlısı var. Burada heyvanlar kəsilir, qanı axıdılır yolun içində. Əlbəttə. Burada antisanitar vəziyyət yaranır. Bir qədər antihumanist belə bir mənzərədə yaranır. Təkcə antisanitar yox, həm də qeyri-humanist belə bir mənzərədir. Çünki mən düşünürəm ki, bu bizim gözlərimiz qarşısında baş verməməlidir. Daha təmiz yerdə baş verməlidir və ümumiyyətlə, bax, bu mənzərlərin şahidi olan insanlar var. Yəni, ümumiyyətlə, heyvansevərlər var, onlar ümumiyyətlə ət yemirlər.
ətdən imtina ediblər və onlar bax bu xüsusilə də onlar bu səhnələri görməməlidir. Bəli, bəli, o insanlar da nəzərə alınmalıdır. Təşəkkür edirəm. Təşəkkürlər. Təşəkkürlər edirəm. İşiniz irəli, necə deyərlər, yorulmayasınız, davam edin. Çünki çox kifayət qədər faydalı bir işdir, təşəbbüsdür. Çoxdan gözlənilən addımlardır. Çox sağ olun. İşimiz davam edir. Axşam Xəzər Xəbərdə tamaşaçılığımız bununla bağlı süjetə ətraflı baxa bilərlər. Lap yaxşı. Əla, vaxtilə Azərbaycanın böyük marifçisi Cəlil Məmmədquluzadə həmişə kimə salam verdisə, o dəqiqə gedib əllərini yuardı. Çox zaman bəzi insanlar bunu anlamaz, bunu hörmətsizlik sayardılar. Ancaq mənə elə gəlir ki, Cəlil Məmmədquluzadənin bu adəti doğrudan da bütün sahələrdə, xüsusən bu qəssab işlərində və yaxud sahil işlərində sanitar gigiyena qaydalarda bunlar əməl edilməlidir, bunlar mütləqdir.